Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Meliorasiya və su təsərrüfatı sahəsinin veteranı Ərəş Pənahov vəfat edib. Milliyaz İqtisadiyyata za istinadən xəbər verir ki, o uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, Ərəş Məhəmmədoğlu Pənahov uzun illər meliorasiya və su təsərrüfatı sahəsində çalışıb. Təqaüdə çıxmazdan əvvəl Qazax Meliorservis İdarəsinin rəisi vəzifəsində çalışıb. O, Azərbaycanda meliorasiya və su təsərrüfatının inkişafındakı xidmətlərinə görə müxtəlif vaxtlarda təltif edilib.